Salam əziz müştərilər, yeni gələn mallarımızdır. Hamısı da 3 manatdır. Türkiyənin bax belə modelləri də təzə gəlir. Belə, bunu bir dənə az göstər, hamısını bildir. Hə? Yoxdur, götürmədim. Leylə yoxdur xaşa orada. Nə? Yoxdur xaşa. Xaşa nədir? Paket şeydə, meşok, meşok. Ver, gəl buradan zəhmət olmasa gəl də. Hə, hə, neçə dənədir? Bir dənə. Hə, götür, götür. Onların nümunələrini hamısını bildir, götür. Göstərliyim. Hə, hə. Hə. Yo, Allah haqsın. Valla ondan yekəsi var ya onun. Hə? Bu indi baxarıq da bir dənə boş qoyaq, baxarıq görək var mı. Hə? Bu nədir belə? Qəşəngdir bu da. Tüm mallar hamısı 3 manatdır. Sədərə ticarət mərkəzindədir. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Göstər onları da görsün. Götür də onlardan götür nə qədər istəyirsən. Hamısı qəşəngdir onların. Tüm modellərinin hamısı qəşəngdir. Nə? S, M, M böyükdür S-dən. S balacadır, M böyükdür. Leyla bunu da aç göstər. Leyla heç kimə vermə onu. Aç göstər onu birinci sonra. Heç kimə vermə. Vermə heç kimə. Gör nə gözəldir ona bax. 3 manata belə qiymət harda var.